işte. Salam aleykum əziz dostlar. Maşallah, maşallah. Şahin qardaşımızın əl işləri, maşallah. Nə arpadır, bığda? Arpa. Neçə günlük idi? Belə bir həftəyə böyüyür amma 18-10 gün, 10 günə. Bu 10 günlük idi, həndir. Hə. Maşallah, bu götürən təqdim elə altına, üstünə bir dənə müştərilərimizə göstərək. Bunun xeyirindəndir. Bunun xeyri həm kökün yeyir, Aha. həm arpadır. Arpanın özünü yeyir, həm də göy otdur. Göy ot Göy otu vitamin, yeyir. Vitamin, zülal, protein. Protein. Maşallah, maşallah. Minimum 30-40% protein olur. Südlü heyvan saxlayanlar, yəni ki, eşitdiyimə görə məsələn 1-2 suyu var, süd artırır. Bəli, həm süd artırır, həm yağlılığını artırır, Hə, maşallah. həm südün həcmini artırır. Heyvanı məsəl üçün piydə kökəltmə eləyir, amma piyə yox ətə. Hə, Ətin maşallah. dadı tad eləyir. Toyuqlarda Yumurta artırır. yumurtanın nədir? Razmerin böyüdür. Razmerin Kalibrin böyüdür. böyüdür. Hə, Böyük maşallah. eləyir. Standart yumurta atdırır ha. Bəli. Maşallah, maşallah. Həm Əziz, xəstəliklərdən qoruyur. maşallah əziz dostlar. Bax. Bu arpanın səmənisidir. Kilosu neçədir? Kilosu 40 qəpik. Sən çəksəm olmaz, yəni görsün hə, kilosu 40 qəpik. Dastavka neçə kilo edirsən? 500 kilo və yuxarı olarsa dastavka. Hə, maşallah. Əziz dostlar, mən bunu verirəm hinduşkiya, qaza, ördəyə. Yeyirlər maşallah. Belə atıram elə bax belə. Özləri həm kötüyünü də yeyirlər, bax kötüyünü də yeyirlər. Bığdasını da yeyirlər. Bax buna baxın. Bax, burada doludur zülallarla, vitaminlərlə. Zəngin vitaminlər. Yəni sifariş verin. Nömrə deyə bilərsən? Hə? 051 051 229 229 81 42. 81 42 Şahin qardaş. Özü Binə savxozda yaşayır. Bax belə gözəl maşallah məhsulu var Allahın izni ilə. Ey Allah, maşallah. Video çox uzun eləməyəcəm. Baxın maşallah. Ay maşallah. Buyurun sifariş verin.